Ermənistanda parlament seçkisindən və Nikol Paşinyan qələbə qazandıqdan sonra Azərbaycanla sərhəddə ilk insident yaşandı. Ermənistan silahlı birləşmələri Berd rayonunun Aygıcır kəndi yaxınlığında yerləşən mövqelərindən Azərbaycanın mövqelərinə atəş tutublar. Bu da təxribatın detallarını konkret azı şərh edən politolog Elxan Şahinoğlunun sözlərinə görə Nikol Paşinyan Azərbaycan ordusunun istənilən təxribata tutarlı cavabının olduğunu yaxşı bilir. Bu Paşinyan üçün əlavə problemlər yaradacaq. Yeni problemlər onun nəyinə lazımdır? Yox, əgər Ermənistan ordusu içərisində təxribatçılar varsa və həmin təxribatçılar Robert Koçaryan kimi qatillərin gizli tapşırıqlarını yerinə yetirirlərsə, buna görə də Paşinyan məsuliyyət daşıyır və daşıyacaq. Politolog Məhəmməd Əsədullahzadə isə mövzu ilə bağlı fikirlərini belə şərh edib. Ermənistanla sülh müqabiləsinin imzalanması bir neçə il çəkəcək. Çünki Ermənistan bu sülh müqabiləsinə hazır deyil. Ümumiyyətlə, bu ölkədə parlamentdə revanşistlərin təmsil olunması onların fürsət gözləyərək Rusiyanın dəstəyi ilə hakimiyyətə gəlmək planlarını qüvvədə saxlayır. Əgər Paşinyan prezident idarəsi formasına keçid edib, səlahiyyətləri tam şəkildə ələ alsa və parlamentdə Koçaryanın qruplaşmasını zərərsizləşdirsə, o zaman sülh mümkün ola bilər. Politoloq əlavə edib ki, Ermənistan ordusunda Rusiya dərin kök salıb və Paşinyan ölkəni yenidən qurmaq üçün bu qüvvələri neytrallaşdıracaq. Qeyd edim ki, Ermənistanın sərhəddə təxribatları Azərbaycanı narahat etməməlidir. Azərbaycan qalibdir və baş verən bu təxribatlar Paşinyan və erməni əhalisini ziyanladı. Bu təxribatların başında Kreml və Koçaryana bağlı hərbçi və siyasilər durur.